Hər vaxtınız xeyir. 5-ci riyaziyyat dərsindən növbəti video dərsimizə başlayırıq. Asus kitablarda səhifə 137-ni. Mövzumuzun adı həcm vahidləri üzərində qarşılıqlı çevirmələrdir. Bundan qabaqki video dərslərdə uzunluq vahidlərini öyrənmişik. Ondan sonra öyrənmişik sahə vahidlərini, isə həcm vahidlərini öyrənmişik. Mütləq şəkildə bundan qabaqki video dərsləri izləyin, mükəmməl şəkildə öyrənin. Sonra həcm vahidlərini öyrənməyə çalışın. Çünki çox əziyyət çəkərsiniz və öyrənə bilməzsiniz hətta. Ona görə bundan qabaqki video dərsləri mütləq izləyin və əlavə bundan qabaqki video dərslərdən əlavə də YouTube-da ölçü vahidləri yazın. Ölçü vahidləri yazandan sonra bizim video dərs çıxacaq. Görəcəksiniz axtarışa verəndən sonra sol əl prinsipidir. Sol əl şəkli çəkmişəm, səliqəsiz sol olsa orada və praktik bir yol başa salmışam. Həmin video izahı da izləyin ki, bəlkə daha da rahat yadınızda qalar. Yəni ki, tezə-tezə o formada əzbərləyə bilərsiniz. Ondan sonra onu da işlədiyinizdə mükəmməl şəkildə yadınızda qalacaq. Heç sol əl prinsipində de ehtiyac qalmayacaq. Amma tez-tezə çətinlik çəkirsinizsə, həmin video izahı da mütləq izləyin. İndi video izaha başlamışdan əvvəl də məlumat verim ki, 5-ci sinif riyaziyyat dərsinə aid video dərsləri rahat şəkildə tapmaq üçün kanalımızın üzərində vurun. Vurduqdan sonra bu formada bir görüntü çıxacaq. Burada 1, 2, 3, 3-cü yerdə görürsüz yazılıb oynatma listələri. Bunun üzərində vurursunuz. Vurduqdan sonra bu tür siyahılar açılır sizin üçün. Və sizə 5-ci sinif riyaziyyat dərsləri lazımdırsa, bax burada oynatma listəsinin tamamını görüntülə bu yazının üstünü də vurursunuz və sizin üçün 5-ci sinifə aid video dərsləri, baxın gördüyünüz kimi səhifələrin ardıcıllığı sizin üçün açılmış olacaq və burada bir revizyon video dərsinin üzərində vurub rahat şəkildə izləyə bilərsiniz. Çünki bizim kanalımızda riyaziyyat dərsinin hər bir səhifəsində olan mövzuların ətraflı izahı, həmçinin hər bir səhifədə olan tapşırıqların dənə-dənə ətraflı izahı verilmişdir və kanal sizin üçün yararlıdırsa mütləq şəkildə kanala abunə olun və zəng işarəsinin üzərində basın ki, bütün paylaşımlardan və bildirişlərdən ilk siz xəbərdar olasınız. Başqa nə məlumat verirdim? Video dərsləri izləyərkən də reaksiya verməyə də aktiv olun. Yəni video dərsi bəyənmişsə like edin, bəyənməmişsə unlike edin, komentlərdə fəal olun. Ürək sözlərinizi, fikirlərinizi, şikayətlərinizi, iradlarınızı, suallarınızı, təkliflərinizi və s. komentlərdə yaza bilərsiniz. Və salam, bir dəqiqə yaxın vaxtınızı aldım. Bu məlumatları verməliydim, verdim. Keçək mövzumuza, sakit, səbirlə dinləyək video izahı. Mövzunun birinci mükəmməl örnək, sonra tapşırıqları həll etmək, ondan sonra bizim üçün heç nədir. Birincisi, birincisi burada kub kilometr verməyiblər, mən onu da yazacağım. Biz öyrənmişdik, qoyada sala. Belə bir şey öyrənmişdik. Düzdür, ölçü vahidini öyrəndik. Aşağı sinifdən bunu bilirik və neçə dərsdə təkrarlayırıq ki, ölçü vahidi hansılardır? Millimetr, uzunluq vahidlərini yazıram. Hələm santimetr, desimetr, metr və kilometr. Düzdür. Bu nədir? Azdan çoxa doğru sayanda belə sayıram və böyükdən kiçiyə doğru sayanda belə sayıram. Ən böyük kilometr, sonra metr, desimetr, santimetr və millimetr. Düzdür mü? Düzdür. İndi sahə vahidləri olanda bunların üstünə 2 qoyuruq. Yəni kvadrat kilometr, kvadrat metr, kvadrat desimetr, kvadrat santimetr, kvadrat millimetr. Bundan qabaqki video dərsdə öyrənmişik. Və indi isə həcm vahidlərini danışırıq. Həcm vahidlərini danışanda bunun üstünə 3 qoyursunuz. Yəni ki bu kub kimi oxunur. Kub kilometr, kub metr, kub desimetr, kub santimetr, kub millimetr. Baxın bunları yaxşı yadınızda saxlayın. Və siz sadəcə olaraq təkcə uzunluq vahidlərini bilirsinizsə, uzunluq vahidlərini bilirsiniz, həcm vahidlərini də artıq öyrənmiş ola bilərsiniz. Çünki necə ki, millimetrlə santimetrin arasında neçə dəfə fərq var idi? 10 dəfə biri digərindən böyük olurdu. 10 dəfə burada da düzdür mü? Santimetr, desimetr, desimetr, metr arasında 10 dəfə. Yalnız metrlə kilometr arasında nə olurdu? 1000 dəfə fərq var idi. Düzdür mü? Hamısının arasında 10 dəfə, 10 dəfə fərq var idi. 80 metrlə kilometr arasında 1000 dəfə fərq olurdu. Bu da eyni formada idi. Bax, kilometr göstərmirlər burada. Niyə? Niyə sizin deyəcəm? Gəlin, biz onların göstərdiyini göstərək. Bax, kub metr, kub desimetr, kub santimetr, kub millimetr göstərə bilərdi. Bu dördünü. Bu dördünü göstərək, kub kilometrə qayıdıb və deyəcəm ki, niyə onu göstərmirlər? Baxın, kub metr neçə, kub desimetrdir soruşulursa sizdən. Bunların arasında fərq həmişə 1000 dəfə olacaq. 1000 dəfə. Yəni ki, kub metr kub desimetrdən 1000 dəfə böyükdür. Kub desimetr kub santimetrdən 1000 dəfə böyükdür. Kub santimetr kub millimetrdən 1000 dəfə böyükdür. Bu 1000 dəfəni yadda saxlayın. Sahə vahidlərində 100 dəfə 100 dəfə fərqlənirlər. Həcm vahidlərində isə 1000 dəfə 1000 dəfə burada sıfırın birisini yazmamışam. 1000 dəfə 1000 dəfə fərqlənirlər. Bu 1000 də əslində hardan əmələ gəlir onun haqqında da danışaq. Çünki 1 kub metr nə deməkdir? Yəni ki 1 metri
3 dəfə bir-birinə vurmaq deməkdir. Mənasını göstərən. Bu vacib deyil. Sözü başa düşürsünüz ki, niyə məsəl üçün 1 kub metr, 1 kub metr kub desimetr çevirəndə 1000 olur. Bunu özlərinə atıblar, hər birə 1000 olsun. Yox, mənası var bunun. Çünki 1 kub metri 1-2-3 dəfə 1 metri bir-birinə vurmaq deməkdir. 1 metr də nə deməkdir? Məsələn, desimetr desimetr çevirsəm 10 desimetr ölçü vahidlərinə, uzunluq vahidlərinə bunu su kimi bir. Yəni ki 10 desimetr hər birinin 10 desimetr yazsan vur 10 desimetr bu dıdı belə səliqəsiz olsa da yazma druska. Vurulsun bir dənə də 10 desimetr 3 dənə. 3 dənə onu da bir-birinə vuranda 10 vur 10 100, 100 vur 10 1000 alınır və desimetr 3 dənə desimetri bir-birinə vurmaq nə deməkdir? Desimetrin kubu deməkdir. Bax bu cür. Yəni 1 kub metr ona görə 1000 kub desimetrə bərabərdir. Eyni qaydada bunlara da baxsınız, mənasını başa düşəsiniz. Yenə deyirəm, bu sonuncu deyim vacib deyil. Kim ki tam məntiqini, mənasını tutmaq istəyir, belə öyrənsə daha yaxşı olar ki, mənasını başa düşür. Sabah yaddan çıxanda ki, ayda həcmin vahidlərində 1000 idi, yoxsa 100 idi. Tutaq bu yaddan çıxanda əzbərdən sonra məntiqini yaddan salar ki, aha bu 1 metr vur 1 metr vur 1 metr deməkdir. Çünki kub deyil baxır. Amma yani, desimetrə çevirəndə 10 alınır, 10 vur 10 vur 10 da 1000 elir. Bax burdan əmələ gəlir. Yəni ki onun kubu. 1000 alınır. Bunlar su kimi əzbərci çox asan bir mövzudur. Onsa sizə burada kilometr vermiyiblər. Yəni tapşırıqda kub kilometri verməyəcəklər. Amma ki, mən onu da deyim hər ehtimala qarşı. Çünki borcumuz da onu demək. Kub kilometridir. Kub metrə çevirəndə kub kilometr, ümumiyyətlə 1 kilometr neçə metr deməkdir? Ölçü, uzunluq vahidi olaraq soruşuram. Sahə vahidi kub kilometrdə soruşmuram. 1 kilometr neçə metrdir? 1000 metr. Deməli, onda 1 kub kilometri kub metrə çevirəndə 1000-i 3 dəfə bir-birinə vurmaq lazımdır. 1000-i 3 dəfə bir-birinə vuranda nə olacaq? 2 dəfə vursam, 1000 vur 1000, 6 dənə 0. Çünki bu 1000-in 3 dənə 0-ı, 1 dənə 1000-ə vursam, 3 dənə 0 yanına yazılır. Sonra 1 dənə də 1000-ə vursam, 1 dənə də 3 dənə 0 yanına yazılır. Və burada 1 milyard alınır. Yəni, bu boyda rəqəm, ədədi yazmaq istəmirlər burada, ona görə yazmırlar. Amma siz hər ehtimal qarşı bunu da bilin. 1 kub kilometri, 1 kub metrə çevirəndə 1 milyard kub metr alınır. Heç bunu əzbərləməyə ehtiyac yoxdur, heç digərlərində əzbərləməyə ehtiyac yoxdur. Çünki siz artıq mənasını bilirsiniz. Çünki mən 1 kilometr neçə metrdir bilirəmsə, 1000 metrdir. Deməli, 1000-i 3 dəfə bir-birinə vuracağım, kub kilometrin kub metrin nə qədər olduğunu biləcəm. Və 1 kub metri 1 kub desimetrə çevirmək üçün də əzbərdən əlavə bilirəm ki, 1000 dəfə fərqlənir bir-birinə, amma əzbərdən əlavə 1 metr neçə desimetrdir bilirəmsə, 10 desimetrdir. Onu 3 dəfə bir-birinə vuracağım, yəni ki, onun kubu neçədir? 1000. Deməli, bunun arasında 1000 dəfə fərq var. Bu formada digərlərin hamısında da bir-bir baxmaq olar, amma indi biz praktik olaraq 1000-1000 yadda saxlayıb o formada davam edək. Yəni ki, bu cür öyrənəcək. Kub metr, kub desimetr, kub santimetr, kub millimetr hər birinin arasında 1000 dəfə fərq var. Yəni ki, biri digərindən 1000 dəfə böyükdür. Və həmişə olduğu kimi, yəni necə ki, sahə vahidlərində öyrənmişdik, necə ki, uzunluq vahidlərində öyrənmişdik, burada eyni qaydada böyük ölçü vahidini kiçik ölçü vahidinə çevirəndə həmin o 1000-ə vurcuyuq, böyük ikisiyə çevirəndə, kiçiyi böyüyə çevirəndə 1000-ə bölcük. Və salam. Bu qaydaları tətbiq edib dərsimizə, yəni ki, tapşırıqlara davam edirik. Birinci tapşırıq görək, birinci tapşırıq nə sual verilib? Tələb olunan vahidlərlə ifadə edin. 28 kub metr verilib bizə və bunu nə etməliyəm? Kub desimetrə çevirməliyəm. Çünki burada bu 3 dənə nə verilibsə, bunu hamısı kub desimetrə çevirməliyəm. Və mən bilirəm ki, metrdən sonra gəlir hələ desimetr. Yəni kub metrdən sonra kub desimetr gəlir. Və bir addım varsa, deməli 1000 dəfə biri digərindən böyükdür. Məsələn, kub metri mən kub santimetrə çevirmiş olsaydım, 2 addım var deyə 2 dənə 1000. Yəni ki, 1000 vur 1000 milyon dəfə böyük olacaqdı. Nəysə indi 28 kub metri kub desimetrə çevirəndə nə etməliyəm? Kub metrdən sonra kub desimetr gəlir və 1 kub metr 1000 kub desimetrdir. Deməli 28-i 1000-ə vuracağıq. 28000 kub desimetr. Keçdi gəlin. 17 kub santimetr. 17 kub santimetr. İndi bunu da kub desimetrə çevirməliyik və santimetrlə desimetr arasında görürsüz bir addım var. Santimetr və desimetr. Deməli 1000 dəfə fərqlənirlər bir-birinə. İndi mən 1000-ə vurmalıyam yoxsa 1000-ə bölməliyəm? Baxıram ki santimetr desimetrə çevirəcəm. Desimetrdən kiçikdir. Kiçiyi böyüyə çevirirəmsə 1000-ə bölməliyəm. 17-ni də 1000-ə böləndə bax 17 böl 1000. Bu nə deməkdir? 0 tam 1000-də 17 deməkdir. 0 tam 1000-də 17 kub desimetr. Qələm hərdən ilişir, fikir verməyin. Keçdik 700 kub millimetrə. 700 kub millimetr. İndi bunu da çevirməliyəm nəyə? Yenə də kub desimetrə. Millimetrlə desimetr arasında neçə addım var? Millimetr, santimetr, desimetr. Yəni millimetrdən sonra santimetr gəlir.
Sonra desimetr gəlir. 2 attım. Deməli 2 dəfə mini bir-birinə vuran beynində bu yaranır. 2 dəfə mini bir-birinə vuranda 1 milyon. Deməli indi mən 700 ya 1 milyona vurmalıyam ya da 1 milyona bölməliyəm. Bunu düşünürəm. Vurum bölüm kiçik ölçü vahidini millimetr desimetrdən kiçikdir. Kiçiyi böyüyə çevirdiyim üçün bölməliyəm. Kiçiyi böyüyə çevirəndə bölürük. Böyüyü kiçiyə çevirəndə vururuq. Deməli 700-ü bölməliyəm. Bölmə, kəsir xətti bilsəm də bölmə deməkdir. 1 milyona. Vəssalam. 100-ə ixtisar aparam rahat olsun deyə. 100-ə böləndə 2-dən 0 buradan silinir. 100-ə böləndə 2-dən 0 buradan silinir. Nə qalır burada? 10 min. Deməli 10 mində 7. Yəni cavab olur 0 tam 10 mində 7. Nə? Kub desimetr. Desimetr bunun üstündə 3 olmalıdır. Kub desimetr. 10 mində 7. Bax, bu 10-da, 100-də, 1000-də, 10 mində 7 kimi oxunur. Deməli, bu sütundakiləri hamısını kub desimetrə çevirdik. Gəlin, lövhəni təmizləyək, keçək digər sütuna. Yavaş-yavaş, yəni ki, tam başa düşürsünüz. Əslində, uzunluq vahidlərini tam dərk eləmişsinizsə, ondan sonra gələn nədir? Sahə vahidlərdir, həcm vahidlərdir, onları da rahat şəkildə qavrayacaqsınız. Keçdik bura. 2812 verilib bizə. 2812 nə? Kub millimetr. Yazıram bura kub millimetr. Bunu nəyə çevirməliyəm? Kub santimetrə. Deyiblər ki, buradakı namısını kub santimetrə çevir. Millimetrdən sonra nə qədər santimetr? Deməli, bir addım fərqləri var aralarında. Yəni, bir addım gedməliyəm. Həcm vahidlərini də biləm ki, hər bir addım 1000 dəfə deməkdir. Deməli, 1000 dəfə. Yəni, 2812-ni ya 1000-ə vurmalıyam, ya 1000-ə bölməliyəm. Amma nə edəcəm? Böləcəm. Niyə? Çünki mən millimetri santimetrə çevirirəm və millimetr santimetrdən kiçik olduğu üçün kiçiyi böyüyə çevirəndə bölmə əməlindən istifadə edir. Yəni 2812-ni böləcəm 1000-ə. 2812-ni də 1000-ə böləndə 1-2 tam ədədin vergülü sonda olur və 1000-in 3 dənə sıfır varsa vergül 3 dənə sola sürüşür. Yəni ki 1, 2, 3 vergül bax bura gəlməlidir. Cavabda yazıram 2 tam 1000-də 812. Qobun biraz da belə eləyim. Yazın burada nə? Kub. Və bunu böyle rahat olsun bizə. Kub nəyə çevirirdik? Kub metrə. Yox, burada kub santimetr. Kub santimetr. Bu da hazır. Keçdik digərinə. 0 tam %5 kub desimetri çevirirəm nəyə? Kub santimetrə. Çünki burada yazılan hamısı kub santimetrə çevirməliyəm. Desimetrdən sonra gəlir santimetr. Böyükdən kiçiyə doğru sayanda bilirəm ki, desimetrdən sonra santimetr gəlir. Yaxşı. Deməli, bir addım var. Yəni ki, minə vurmalıyam və ya minə bölməliyam. Vurum, yoxsa bölüm, vuracam. Çünki desimetr santimetrdən böyükdür. Mən böyük ölçü vahidini kiçiyinə çevirəm. Böyük kiçiyə çevirəndə vururdum. Yəni, 0 tam %5-i vuracağıq minə. 0 tam %5-i minə vuranda vergül 3 dənə, yəni ki, bu minin sıfırları qədər 3 dənə sağa gedməlidir. 1, 2, 2 dənə gedir, olur 5. 3-cünün əvəzində 0 yazılır. Yəni, cavab olur 50 kub santimetr. Bunu da yazdıq. Keçdik. Digərinə 0 tam 10'da 3 kub desimetr. 0 tam 10'da 3 kub desimetr. Yenə də burada bayaq kimidir minə vurmaq. Necə ki, burada minə vurmuşuq, burada minə vuracaq. 3 saat uzatmıram. 0 tam 10'da 3'ü vururuq minə. 0 tam 10'da 3'ü minə də vuranda cavab olur 300 kub santimetr. Bu da hazır. Silək bunu, keçək digər sütuna, yəni kub metrə çevirək verilənləri. Mən pozanı götürək, lövhəni silək. Qələmi götürdüm tezdən. Deməli, 475 kub santimetr verilib bizə. 475 kub santimetr. Bunu nəyə çevirməliyəm? Kub metrə. Bu sütunda olan 3 dənədin 3-ünü də 3 dənə ölçünün üçündə, 3 həcm vahidini, 3 həcm vahidinin üçündə kub metrə çevirməliyəm. İndi santimetrdən sonra gəlir sayanda bir sözdə santimetrdən sonra desimetr, sonra metr, desimetr, sonra metr. Yəni ki 2 dənə addım var. Deməli 2 dənə 1000. 2 dənə 1000-i bir-birinə vuran nəsə eləyir? 1 milyon. Deməli 475-i ya 1 milyona vurmalıyam ya da 1 milyona bölməliyəm. Nə edəcəm? Əlbəttə böləcəm. Niyə? Qoyazım deyəcəm deyəsini yenə də. Çünki santimetri metrə çevirirəm. Santimetri metrdən kiçikdir. Kiçiyi böyüyə çevirəndə həmişə bölmə əməliyyatı yerinə yetirirdik. 475 bölü 1000-də olur. 1000-də 475. Onluq kəsir kimi yazsaq 0 tam 1000-də üzr istəyirəm. Milyonda 475. Onluq kəsir kimi yazsam 0 tam milyonda 475 kimi yazmalıyam.
Yəni ki 3 dənə 0 yazıram, sonra 475. Sırtan milyonda 475 kub metr. Buraya yerləşsə əla olar. Kub metr. Siz yazarsınız səliqəli. Baxın, onda 1, yüzdə 1, mində, 10 mində, 100 mində, milyonda. Yəni ki milyonda kimi oxunur? Sırtan milyonda 475. Keçdik digərinə. 345 tam. Bax bunu yazıram. Onda 8 kub desimetr. Desimetrdən sonra metr gəlir onsuz. Mən də metri çevirmək istəyirəm axı. Deməli bir addım var 1000 dəfə. Ya minə vurmalıyım, ya minə bölməliyəm. Nə yazacağım? Əlbəttə ki minə böləcəm. 345 tam 18'i minə böləcəm. Çünki, yenə də deyirəm, mini yazdım bura. Çünki desimetr metrdən balacadır. Mən kiçiyi böyüyə çevirəndə bölmə əməliyyatı aparmalıyam. Ona görə 345 tam 18'i minə bölürəm və minin 3 tane sıra olduğu üçün virgül 3 tane sola sürüşəcək. Bak 1, bak burada da 1, 2, 3. Yəni ki, 3'ün qabağına gələcək belə olacaq. 3, 4, 5, 8. Və tam isə boş qaldığı üçün buraya 0 yazıram. Cavab olur 0 tam 10 mində 3458 nə? Kub metr əlbəttə ki. Kub metrdə yazdım bura. Keçdik sonuncusuna 35689 yazıram bura. 35689 kub santimetr. Yenə də kub santimetrdən sonra, ümumiyyətlə santimetrdən sonra desimetr, sonra metr gəlir. Yəni ki, iki addım var, iki dənə min var deməkdir. İki dənə mini bir-birinə vuranda 1 milyon edir. Deməli, mən 35689-u 1 milyona bölməliyəm. Çünki santimetr balacadır, metr böyüdür. Kiçik böyüyə çevirəm. Ona görə bölmə əməliyyatından istifadə edəcəm. 35689-u milyona böləndə cavab milyonda 35689 689 alınacaq. İndidən onluq kəsirlə yazın, vaxt getməsin. Milyonda 35689 bu formada yazılır. Yazışlar deyək ki, bir üstündə indi yazıb salacağam onu da. Niyə bu formada yazılır? Kub metr. Çünki mən bunu milyonda 35689 yazmaq istəyirəmsə, bilirəm ki, milyonun altdan 0 var. Ona görə də vergüldən sonra 6 rəqəm olmalıdır. Bu ədəd özü 1, 2, 3, 4, 5 rəqəmdir. 6 rəqəm olsun deyə yanına bir də 0 yazmışam. Yəni ki, bunları yada salam. Bunlar əslində bilməlisiniz. Onluq kəsirlərin vurulmasında, bölünməsində və s. Bunların hamısını öyrənmişik. Lövhəni təmizləyək. Uzun uzad da olsa, amma öyrədici şəkildə birinci tapşırığı bitirdik. Uzun da olsa, məncə bu tapşırıq nə qədər uzun olsa, biz də o qədər uzunca danışdıq, səbirlə tez tələsik etməməyə çalışdıq ki, heç olmasa artıq birinci tapşırıqda daha çox bu mövzunu dərk etmiş olasınız. Bunu qaytaraq bu isə başlayaq ikinci tapşırıqa. İkinci tapşırıqda 3 dənə sual verilib. İkinci tapşırıqın birinci sual yazıram bura. Birinci sual. Şəkildəki, bu şəkildən danışır, düzbucaqlı paralelepipedin, düzbucaqlı paralelepipeddi, baxıram, görürəm, aha. Həcmini kub metrlə ifadə et. Problemdir. Həcmi tapmaq üçün artıq mən bilirəm düsturu. V bərabərdir A vur, B vur H. Yəni düzbucaqlı paralelepipedin həcmi tapanda 3 dənə ölçünü, yəni ki uzunluğu, eni və hündürlüyü bir-birinə vururuq. Bildim. Amma deyir ki, kub metrlə ifadə edin. Kub metrlə ifadə edin deyirsə, mən bunların hamısını bir-bir metrə çevirirəm. Bax, ölçü verib ki, A bərabərdir 24 cm. B bərabərdir 14 cm. Düzdürmü? Və hündürlük bərabərdir 20 santimetr. Deməli, bunu hamısı bir-bir metrə çevirərəm. Bu adi ölçü vahididir. Ya. Burada kub santimetr zat fikirləşməyin. Adi uzunluq vahididir. 24 santimetr neçə metrdir? Santimetrdən sonra nə gəlir? Santimetrdən sonra desimetr, sonra metr. Yəni ki, iki addımdır. Uzunluq vahidlərində 10 dəfə 10 dəfə artırdı hər addım. Yəni ki 10 vur 10, 2 addımsa 2-dən 10 deməkdir 100. Deməli 24-ü 100-ə ya vurmalıyam ya bölməliyəm. Amma mən nə edəcəm? Böləcəm. Niyə? 0-dan 100-ə 24 metr. Çünki santimetri metrə çevirirəm, kiçiyi böyüyə çevirəndə bölürəm. Bu 0-dan 100-ə 24 olsa, bu da 0-dan 100-ə 14 olacaq eyni qaydada, çünki hamısı santimetrdir, metrə çevirirəm. Bu da 0-dan 100-ə 20 metr olacaq. Və həcmi tapmaq üçün V bərabərdir A vur B vur H düsturuna əsasən. A vur B vur C və A vur B vur H heç bir fərqi yoxdur. Əsas məntiqini tutun. Buna əsasən 0 tam %24-ü, 0 tam %14-ə və bunu da 0 tam %20-yə vurmalıyam. Bunun da bərabərdir. Gəlin birinci 24-ü 14-ə vurum şifahi. 240, o da 80, 320, 336 səhv eləmirəmsə. 336, mən tezdən baxım. 240, o da 80, 320, o da 16, 336. Bəli, vergüldən sonra 2 rəqəm, vergüldən sonra 2 rəqəm var. Deməli, 2 burada, 2 burada 4, vergüldən sonra 4 rəqəm olmalıdır. Bura bir dənə də 0 yazıram ki, 4 rəqəm olsun və vergülü qoyum. Cavab oldu 0 tam, bərabər bizi uzadım. 0 tam
10.000'de 336 bu vurma əməlinin cavabı. Bunu da vuram 0,10'da 2'ye. Çünkü 0,120'nin 0,10'da əməlinin asılıdır vergüldən sonra. Bərabərdir. Bunu da 0,10'da 2'ye vuranda sadece 336'ın 2'ye vururum. Cavab olur 672. 672 düzdür. Vergüldən sonra 4 rəqəm burada var. 1 rəqəm burada. Deməli vergüldən sonra 5 rəqəm olmalıdır. 3 rəqəm olsa da var. 4, 5, 2'dən 0 artırdım. 5 rəqəm vergülü koydum. Vergüldən sonra 5 rəqəm oldu. Tam hissəyədə 0'ı yazdım. 0 tam, ne çoxlanacaq bu? 100.000'də 672 nə? Kub metr. Çünki bunların hər birini metrə çevirib vurmuşdum artıq. Ona görə də alınacaq kub metrlə verildi bizə. Bu oldu bizim cavabımız, birinci sual. Yenə deyirəm, birinci sualı başqa formada həll edə bilərsiniz. Qoy başqa formada göstərim sizə. Cavab nə sualdır? 100.000'də 672 kub metr. Başqa cür həll edə göstərim sizə. Yəni, pozanla təkcə bunları siləcəm. Baxın, başqa cür belə də həll edə bilərdiniz. Kimsə bu cür həll yazsa, onun həll də düzgündür. Həm də başqa həlləri şübhə ilə yanaşmayın, həm də özünüz öyrənin ki, başqa bir həlli də var. Bilirik ki, düz cavab payı həcmini tapmaq üçün A vur, B vur, H üstündən əsasən tapa bilərik. Və buna əsasən hələ santimetrlə cavabı taparam hələ ki, yəni ki, 24 vur 14 vur 20 santimetrlərlə tapıram həcmi. 24-ü 14-ə vuranda 240, o da 80, 320, 336 olur. 336-ını da 20-yə vuranda cavab olur 672, bir dənə də 0 yanında, 20-nin 0-ı. 672, bir də ki 20-nin öz 0-ını yazıq yanında. 6720 nə? Mən belə hələsəm cavabı kub santimetrlə taparam. Düzdür mü? Düzdür. İndi mən bunu kub metrə çevirməliyəm. Kub metrə. Çünki mən deyirəm ki, cavabı kub metrə. Belə də eləyə bilərdim. Santimetrlə cavabı tapıb, ən sondakı cavabı kub metrə çevirərdim. Və kub metrə çevirmək üçün santimetrdən sonra desimetr gəlir, sonra metr gəlir. Yəni 2 dənə addım getməlidir. Və həcm vahidlərində hər addım 1000 dəfə 1000 dəfə fərqlənir. Düzdür, 1000 vur 1000. Yəni 2 addım varsa 2 dənə 1000. 1000 vur 1000 neçə? 1 milyon. Deməli mən 6720-ni 1 milyona nə etməliyəm? Vurmalıyam, bölməliyəm? Əlbəttə bölməliyəm, çünki santimetr kiçikdir. Mən kiçik bölgəyə çevirəndə həmişə bölmə əməlindən istifadə edirəm. Yəni ki 6720-ni 20-ni düz yazdıq, bəli. Bölməliyik 1 milyona, yəni ki 6-dan 0-a. Və hər ikisini ona ixtisar aparsan 1 0 burdan, 1 0 burdan gedir. Cavab nə qalır? Va 100.000-də, va 100, 2-dən 0 bu da 1000. 100.000-də 672. Bayaq ki cavab 0 tam 100.000-də 672. Bayaq da bu cavabı almışdıq. Bura kub metr də yazın. Kub metr. Deməli ikinci tapşırığın birinci sualını, birinci məsələsini həll etdik. Sildik bunu. Lövhəni təmizləyək, keçək. İkinci tapşırığın ikinci sualına. Görək, orada nə sual verilib bizə. Yəni, bunu təmizləyək, qələmimizi tezdən götürək. Keçdik ikinci sual. Yazıram bura ki, ikinci tapşırığın ikincisi. Bu düzü bizə alıb paralelepipedi. Kardondan hazırlamaq istəsək, ən azı nə qədər kardon lazımdır. Əgər biz bunu kardondan hazırlamaq istəyiriksə, ən azı nə qədər kardon lazımdır. Yəni ki, sahənin soruşur da neçə kvadrat metr, yəni ki, neçə kvadrat santimetr. Bunu da bizdən soruşmayıb. Kvadrat santimetrlə deyilən cavabı yoxsa kvadrat metrlə ürəyimiz deyilən istəyir, onu tapa bilərik. Çünki digər demişdi kvadrat metrlə yaz. Yəni neçə kub metrlə ifadə edin demişdi. Burada isə heç nə deməyib. Yəni ki, necə istəsən tap. Yaxşı tapaq. 3-nə ölçü verib bizə. Neçə yəni ki, nə qədər kardon lazımdır? Yəni kardon sahəsi nə qədər olmalıdır soruşursa bizdən. Nə etməliyik? Heç nə, düzüb cavab paralelepipedin tam səthinin sahəsini tapmalıyıq. Düsturda su kimi əzbər bilirik. S bərabərdir nədir? Tam səthinin sahəsi tapması 2 vurulsun. Mötərzidə 24-ü 14-ə vururuq. 24 vur 14. Üstə gəl. Sonra 24 ilə 20-ni cütləşdirirdik mötərzənin içində. Bir sözdə bu düsturu. Üstə gəl. 14 ilə 20-ni cütləşdiririk. 14 vur 20 və bir-birinə vururuq. Bərabərdir. Santimetrlə həll edirəm amma mən. Santimetrlə. Bərabərdir. 2 vur. Mötərzənin cavabını tapaq. 24-ü 14-ə vuranda 240, 320, 336. Üstə gəl. 24-ü 20-yə vuranda 480. Üstə gəl. 14-ü 20-yə vuranda 280. Bərabərdir. Bərabərdir. 2 vur. İndi mötərzənin cavabını tapaq. 336-nın üstünə 480-i gələndə olur 7816. Səhv eləmədim sizə. 7816. Bunun da üstünə 280-i gələndə, yəni 816-nın olur 1096. 1096. İkini də 1096-ya vuranda cavab olur 2192.
Nə? Kvadrat santimetr. Çünki hələ santimetrlə saxlayıb sahəsini tapmışam. Deməli, bizə 2192 kvadrat santimetr nə lazımdır? Kardon lazımdır. İşte ürəyimiz istəsə bunu kvadrat metrə də çevirə bilərik. Yəni kvadrat metrə də çevirməyi öyrənmişik, tətbiq edək. Nədir bu? Sahə vahididir. Sahə vahidlərində hər addım neçə idi? 100 dəfə fərqlənirdi. Düzdür? Deməli 2192 idisə 100 dəfə 100 santimetr sonra nə gəlir? Desimetr sonra metr gəlir. Yəni 2 dənə addım getsəmsə, 2 dənə addım getsəmsə 100, sonra bir dənə də 100. Yəni ki 100 vur 100, 2 dənə 100. Neçədir? 10.000. Və 2192-ni 10.000-ə ya vurmalıyam ya da 10.000-ə bölməliyəm. Neyləyərəm? 10.000-ə bölərəm. Çünki kiçiyi böyüyə çevirirəm. Santimetri metrə çevirirəm. Yəni ki, santimetr metrdən kiçikdir. 2192-ni də 10.000-ə böləndə cavabı 0 tam 10.000-də 2192 kub yox, kvadrat metr. Sahə vahidindən danışırıq. Sahə vahidində 100-100 gedirdi. Həcm vahidində necə gedirdi? 1000-1000. Bəs uzunluq vahidində necə gedirdi? Hər addım 10 dəfə, 10 dəfə. Qələmi tezdən götürdük, keçdik 3-cü suala. Üçüncü sual. Kartonun 1 kvadrat metrinin qiyməti 1,14 manat olarsa, 1000 qutunun... Ay, yox, bayaqkini silməzdik ya, bayaq cavabını çıxartmışdıq. Geri versən çıxar görəsən, çıxmayacaq axı. Heyif. Bayaq cavabını çıxartmışdıq, 1096 deyirsən, çünki ondan istifadə edəcək, ona görə deyirəm. Bayaq cavabı, nəsə, 2 vur 1096 deyirsən, 2192 kvadrat santimetr tapmışdıq. Bir dənə bayaqkini yazım. Sözü də silinməyib də dəftərə yazmışsınız. Deyəsən 2192 kvadrat santimetr tapmışdıq, səhv eləmirəmsə. 96 idi. Nəsə o yadıma gəlir. Hə. Bunu da çevirmişdik kvadrat metrə olmuş 0 tam 10.000-də 2192 kvadrat metr. Düzdürmü? Belə bir cavab tapmışdı bayaq sahəni tapanda. İndi bax burada bu sualda üçüncü sualdır ki, kardon 1 kvadrat metrin qiyməti 1,14 manat olarsa 1000 kutunun kardona verilən pul nə qədər olar? Qulaq asın. 1000 kutunun. Biz bayaq tapmışdık bir kutuya 0 tam 1000-də 2192 kvadrat metr nə gedir? Kardon işlənir. Onda 1000 kutuya nə qədər işlənir tapmaq üçün bunu nə etməliyəm? 1000-ə vurmalıyam. Düzdür? Bir dənəsində bu qədər gəlirsə 1000 dənəsində nə qədər gəlir tapmaq üçün 1000-ə vurmalıyam. 1000-ə vuranda vergül 1000 sıfırlar, 3 dənə sıfır var. 3 dənə sağa sürüşəcək. 1, 2, 3. Yəni cavab 219, 219 tam 10'da 2 kvadrat metre alınacak. Deməli 1000 kutuya 219 tam 10'da 2 kvadrat metre kardon işlenecek. Ve her kvadrat metrenin kıymeti de 1 tam 10'da 4 manattırsa onda ne demeliyim? 1 kvadrat metrenin kıymeti 1 tam 10'da 4 manattırsa 219 tam 10'da 2 ne kadar tapmasın? 219 tam 10'da 2'ni 1 tam 10'da 4'e vurmalıyam. Və ən sonu nə deyib mənə? Deyib ki, məbləğləri manatlıqlara qədər yuvarlaqlaşdırın. Yuvarlaşdıraq. Birinci cavabı tapaq hələ. 2192-ni 14-də vuraq. 2192 vur 14. 6-6 yazın bir kənarda. Səhv eləməyək deyək. 2192-ni 14-də vuranda 4 vur 2, 8. 4 vur 9, 36. 6 yazıram. 3-ü yadda. 4 vur 1, 4. 3-də yadda var idi. 7. 4 vur 2, 8. Səhv eləmədim. 8400 düzdür. Biri də 2192-yə vuranda hələ 2192 alınır. Bax, biri vurdum. Bunda cavab alınır 8. Al, 8 səliqəli yazım. 6 üstə gəl ki, 8. 7 üstə gəl 9, 16. 6 yazıram 1 yadda. 8 üstə gəl 1, 9. 1 də yadda var idi 10. 1 yadda 0 yazdım. 2-ni də aşağı alsanda 1 yadda var idi 3 cavab oldu. 29.000 bir dənə hələ belə yoxlayım özümdə. 30.600 düzdür, 88. Düzdür, cavab oldu. 30.688. Bunu da buraya yazıram. 30.688. 292'de 14'e vuranda. Virgülden sonra bir rəqəm, virgülden sonra bir rəqəm. Bir burada, bir burada. İki. Demek ne olmalıdır? Virgülden sonra iki rəqəm olmalı. Sayıram bir, iki, virgülü koyuram bura. Cavab oldu. 306 tam %88 manat. Ama deyib bunu ki, bizdeki məbləği manatlıqlara kadar yuvarlaqlaşdırın. Deməli bunu yuvarlaqlaşdırsaq, manatlıqlar nədir? Yəni ki, təkliklər mərtəbəsindən, bir manatlıqlar mərtəbəsinə qədər yollaşdırın. Nə olacaq? 6-nın sağında 8 durdursun, 6 bir vahid artacaq. Nədir belə xətt qoymuşam? Burada yazım. 6-nın sağında 8 durdursun, 6 bir vahid artacaq və bu 307 olacaq. Yuvarlaşdırmanın da bir üstə bundan sonraki rəqəmlər isə 0-0 olur və vergüldən sonraki sıfırlar da mənasızdır. Cavab oldu 307 AZN, yəni 307 manat.
Bu da oldu üçüncü sualın cevabı. Siley bunu. Keçek üçüncü tapşırığa. Bu ikinci tapşırığın üçüncü sualının cevabı ya. Səhv salmayın. Diqqətlə bax suyan gidersen. Sildi bunu. Qələmi tezden götürdü. Keçdik üçüncü tapşırığa. Hesablayın deyib bizə 24 kub desimetr. 24 kub desimetr. Çıx 12 kub santimetr. Və biz bilirik ki, ölçü vahidləri arasında əməliyyat aparmaq üçün onların ikisini də eyni səviyyəyə götürməliyəm. Yəni ki, eyni ölçü vahidini götürməliyəm. Və baxıram, bunlardan balacası santimetrdir, yəni kub santimetr. Bununla işim olmur. Böyüyü balacaya çevirəm. 24 kub desimetr neçə kub santimetrdir? 24 min kub santimetrdir. Çünki böyüyü kiçiyə çevirəndə vurmalıyam. Neçəyə? Minə. Çünki desimetrdən sonra elə santimetr gəlir. Bir addım fərqləri var. 24 min kub santimetrdən də indi 12 kub santimetri çıxırıq. 24.000'dən də 12-ni çıxanda cavabı olur 23.988 kub santimetr. Baxın 998 düz 24.000 eləyir. Bu oldu birinci. Yəni ki, üçüncü tapşırığın birinci misalı. Silin bunu çox yer tutmasın. Keçin, bax bura. 2 kub metr çıx 11 kub santimetr. 2 kub metr çıx 11 kub santimetr. Metrdən, yəni bunu arzda yerində balıcı santimetrdir, bununla işim yoxdur, böyüyü kiçiyə çevirəm. Metrdən santimetri kimi neçədə addım var? Metrdən sonra desimetr, sonra santimetr gəlir, 2 addım var. Və həcm vahidlərində hər addım 1000 deməkdir. 2 dənə addım 2 dənə 1000 deməkdir. 1000 vuru 1000, milyondur. Beynimdə bunu fikirləşdim. Deməli, 2-ni vurmalıyam 1 milyona. 2-ni də milyona vuranda cavab olur 2 milyon. Düz yazdım sıralanacağını. 1, 2, 3, 4, 5, 6, 6 dənə 0. 2 milyon kub santimetr. İndi bundan çıxım 11 kub santimetri. 2 milyondan 11'i çıxanda cavab olacaq 1 milyon 999.989 kub santimetri. Səhv eləmədimsə bir dənə yoxlayayım. 89 üstündə 11, yəni 99 100 eləyir. Burada minə tamamlanır. Çox düzdür. Deməli, 3-cü tapşırığın 2-cisini də yazdıq. Keçdik 3-cü tapşırığın 3-cü misalına. Bax buna. 28 kub santimetr yazıram. 28 kub santimetr çıxılsın 34 kub millimetr. 34 kub millimetr. Yenə də balacası kub millimetrdir. Bununla işim yoxdur. Santimetri millimetrə çevirəm. Yəni kub santimetri. Santimetr olsa millimetr gəlir. Yəni ki bir dənə addım var. Deməli 28-i 1000-ə vurmalıyam. Çünki bir addım 1000 dəfə deməkdir həcm vahidlərində. Bu oldu 28.000 kub millimetr, yəni santimetrik millimetrə çevirdim, çıxılsın 34 kub millimetr. 28.000-dən də 34 çıxanda cavab olur 27.966 kub millimetr. Düz çıxdım, 66-96 düzdür. Bu da hazır. Bunları da siləyim. Keçdik digərinə 17 kub santimetr, yazıram bura 17 kub santimetr, üstə gəl 9 kub millimetr. Bərabərdir, yenə də kiçiklə işim yoxdur millimetrindən, santimetri millimetrə çevirəndə olur 17.000 kub millimetr, üstə gəl 9 kub millimetr. 17.000 də üstünə 9 gəlində cavab olur 17.009 kub millimetr. Bu da hazır. Bunu da siləyik. Keçdik son iki misalına. Üçüncü tapşırığın. 36 kub metr üstə gəl 14 kub santimetr. Bərabərdir. Yenə də santimetrinə işim yoxdur. Millimetri yazmışam. Metri, üzr istəyirəm. Metri, kub metri, kub santimetri çevirməliyəm. Metrdən sonra gəl beynində fikirləşirəm. Desimetr, sonra santimetr. 2 addım var. 2 dənə 1000 deməkdir. 1000 vur 1000 də 1 milyon deməkdir. Deməli 36-nı 1 milyona vuracağam. Olacaq 36 milyon nə? Kub santimetr. Nə edim mən? 36 kub metri kub santimetri çevirdim. 36 milyon kub santimetrin üstünə indi 14 kub santimetri gələcəm. Cavab olacaq 36 milyon 14. 36 milyon düzdür. 14 kub santimetr. Düz yazdıq, baxaq. Təkliklər sinifi, minliklər və milyonluqlar. Düzdür, 36 milyon 14. Yoxladıq, cavab da düzgündür. Nəhayət keçdik sonuncu tapşırığa. Çox uzun getdi, amma ki, ev yox, hamısını başa düşək. 4 tam 18 kub metr
İtlər də məhəldə hürməyə başlayıb, məmsəsi düşür bura ya yox. Kub metr, üstə gəl 6 tam 10'da 7 kub desimetr. Düz yazdım, düz köçürdüm, bəli. İtlərin səsindən baş benim getdi. Fikrim dağılsa da səhv etsin, üzülü sən. İtlərin günahıdır. Deməli, indi kub metri kub desimetrə çevirməliyəm, düzdür. Metrdən, yəni dedim, çünki bu kiçikdir, kiçiklə işim olmur, böyük kiçiyə çevirirəm. Eyni ölçü vahidinə götürmək üçün. Metrdən sonra desimetrin özü gəldi, mən bir addım var, minə vurmalıyam. 4 tam 18'i minə vuranda neçə eləyir? 4 tam 18'i minə vuranda 4800 kub desimetr. Bunu çevirdim. 4 tam 18 kub metr, 4800 kub desimetr deməkdir. Bunun üstünə indi 6 tam 10'da 7 kub desimetri gəlirəm. Cavab neçə olacaq? 4806 tam 10'da 7. 4806 tam 10'da 7 kub desimetr. Uf, nəhayət ki, üçüncü tapşırıq da bitdi. Gözümüz ağrıdı ekrana baxmaqdan bu uzun tapşırıqlara görə. Keçək dördüncü tapşırıqa. Hə, ilk dörd məsələ. Məsələlər çox uzun olmurdu. Həll edirsən, qıtarır. Dördüncü tapşırıq. Oturacağının uzunluğu 24 desimetr, eni 128 santimetr. Olan düzbucaqlı paralelepipedin hündürlüyü 0,145 metrdir. Düzbucaqlı prizmanın həcmi neçə kub metrdir? Ay Allah. Vay yazıram belə. Nəsə A verib ki 24 desimetr. B-ni verib 128 santimetr. 128 santimetr. Düzdür mü? Düz yazdım. Düzdür. Hündürlüyü verib H və ya C deyə bilərsiniz. Fərq yoxdur bunun. 0,45 metr. Və sualın həcmi soruşur. Həcmi tapmaq asandır. Yəni V bərabərdir biz ki A vur B vur H. Düzbucaqlı paralelepipeddə. Amma deyir ki, düzbucaqlı prizmanın həcmi neçə kub metrdir? Kub metrindən soruşur. Ona görə bunun hamısını metrə çevirməliyəm ki, cavab kub metrinə alınsın. Bu onsa metrdir, bununla işim yoxdur. 24 desimetri metrə çevirəndə baxın, çaşmayın. Bu həcm vahidi deyil. Üstündə nə 2 var, nə 3 var. Bu sahə vahidi deyil. Bu nədir? Uzunluq vahidi, sadə uzunluq vahidi. Birinci öyrəndiklərimiz millimetr, santimetr, desimetr. İndi mən desimetri metrə çevirmək istəyirəmsə, desimetrdən sonra gəlir elə metrin özü gəlir, düzdür? Deməli 10 dəfə fərq var aralarında. 10 dəfə var, kiçik böyüyə çevirirəm də, mən desimetr metrdən kiçikdir. Balacanı böyüyə çevirirəmsə, nə etməliyəm? Bölməliyəm, yəni ki 24-ü 10-a böləcəyəm, cavab olacaq 2,14 metr. Keçdik bu üzə. 128 santimetri metrə çevirmək istəyirəm, bu da sadəcə uzunluq vahididir. Santimetrdən sonra desimetr, sonra metr gəlir, yəni ki beynimdə artıq bunları biləm. 2 addım var, 2 dənə addım da 10, 10 deməkdir. 10 vur 10 desədir, 100, demək 128-i nə etməliyəm? 100-ə vurmalıyam yoxsa bölməliyəm? Bölməliyəm, çünki santimetr kiçikdir. Metr böyüdür. Mən kiçiyi böyüyə çevirirəm. 128 ilə 100-ə böləndə cavab 1,28 metr alınacaq. Və salam. Metr, metr, metr. Üçü də metrləndir. Vur bir-birinə geçsin, həcmi tapaq. Yəni 2,14 vur 1,28 vur 0,45. Bərabərdir. Bərabərdir. 24-ü 45-ə vursa, birinci daha asan olar məncə. Eybi o, vuraq. Məncə, gəlin birinci 24-ü 45-ə vuraq. Qruplaşdırma xassəsinə görə ixtiyarımız var da, yəni birinci bunu buna vurmaram, digərlərini vuraram. Bunların cavabını tapsa 1,28-ə vuraram. 24-ü 45-ə vuranda şifahi vurum beynimdə 900, o da 180, 1080 eləməlidir cavab səhv eləmirəmsə. 1080. Baxın bir dənə. 20-ü 45-ə 900, 4-ü 45-ə vuranda 180, 900-ə 180, 1080, hə. Deməli, vergüldən sonra bir rəqəm burada, vergüldən sonra iki rəqəm burada, düzdür. 1, 2, 3, deməli, vergüldən sonra 3 rəqəm olmalıdır. 1, 2, 3 sayıram, vergülü qoyuram bura. Cavab oldu 1,80 və ya bu 0 desinim, hələ 1,8. Düzdür mü? Düzdür. Vurulsun, indi bunu da 128-ə vurmalıyam, yəni ki 1,28-ə. İndi 108-i 128-ə vurmalıyam. Üst altı yazı vura bilərsiniz, mən şifayı çalışacağım yerində. 12,800 qoyum, mən də altı vurmaya səhv eləməyim. 108 vur 128. Qorxuram ki, səhv edirəm. Bayaqda misal çox eləmişik. 8-i 108-ə vuranda cavab 864. Düzdür mü? 2-ni 108-ə vuranda cavab 216. 1-i 108-ə vuranda cavab 108. Aha. 4 düşür aşağı. 6-nı 6, 12, 2 yazıram, 1 yadda. 8, 1, 9, bu da 8, 17, 1 yadda var idi, 18, 8 yazıram, 1 yadda yenə. 2-dən 0, 2, 1 də yadda, 3. Bu 1 də düşür aşağı, cavab olur 13,824 səhv eləmədimsə. Birdən şifahı hesablamaq istəyəcəm. 12,800, 13,000
613 bin 760 13 bin 13 şu an daha rahat hesapladım ya. Hadi düzdü 13 bin 824 bilsem şu an giderdim. Burası korktum. Neyse virgülden sonra iki rəqəm. Virgülden sonra iki rəqəm. 1, 2, 3, 4. Mən zahalı virgülden sonra 4 rəqəm olmalıdır. Aynen 1, 2, 3, 4 virgülümü qoyuram bura. Cevap oldu 1 tam mində 3800 1 tam üzr istəyirəm 10 mində 3824 kub metr. Bu da oldu bizim sualımızın cevabı. Gəlin bunları silək. Pozanı götürək, təmiz silək, lövhəni keçək digər məsələyə, digər tapşırığa. Qələmi tezdən götürdük. Bunu da şəkli çəkək biraz bu isə. 4 idi də bayaq hələlik kub metrindən cavabı tapdıq. Keçdik 5-ci tapşırığa. 5. Oturacağı kvadrat olan düzbucaqlı paralelepipedin hündürlüğü 3,14 santimetr. Oturacağının tərəfi isə 0,14 metrdir. Əla. Bu paralelepipedin həcmi isə kub metrdir. Qulaq asın. Biz düzbucaqlı paralelepipedin həcmini tapanda V bərabərdir A vur B vur H düsturundan əlavə. Həm A vur B onsuz da S oturacaq deməkdir. Bunun haqqında danışmışıq. Qoy yazım gəlir yazı salın birdən kimsə köhnə dərsi izləmir. Biz bunu bildik. V nəyə bərabərdir? A vur B vur H və ya A vur B vur C. Fərq yoxdur. Bu idi düsturumuz. A vur B də hələ düzbucağının sahəsini tapmaq demək deyil. Yəni ki, düzdür mü? Enini uzunluğa vurmaq. Ona görə də bu A vur B-nin yerində belə bir düsturumuz da vardı. A vur B-nin yerində yazılar S oturacaq. Yəni ki, oturacağın sahəsi vurulsun H. Yəni ki, həcmi bu düsturuna tapmaq olar. Və bu düstura əsasən biz indi burada bu paralelepipedin həcmini tapmaq üçün bunun oturacağının sahəsini çapsayırıq. Çünki oturacağının tərəfi 0,14 metrdir. Düzdür mü? 0,14 metrdir. Yazıram. Qoy şəkil kimdə göstərəm sizə. Heç şəkil çəkməyəcəm, vaxt gəlməsin. 0,14 metrdir. Düzdür. Düz, amma bu paralelepipedin həcmi neçə kub santimetrdir? Bunu da gözdən yayındırmırıq ki, çünki sualın cavabını bizə sonda santimetrdən soruşur. Ona görə hələ indidən nə ölçü verirsə santimetrə çevirəcəm. Gəlin bu 0,14 metri santimetrə çevirim. Bu nədir? Adi bir uzunluq vahididir ya. Sahə vahidi və ya həcm vahidi deyil. Üstündə 2-3 yoxdur. 1 metr 100 santimetrdir. Ona görə 0,14 metri neçə santimetr tapmaq üçün 0,14-ü 100-ə vuram. Cavab olur 40 santimetr. Deməli belə çıxır ki, bu düzbucaqlı paralelepipedin oturacağının bir tərəfinin uzunluğu 40 santimetrdir. 40 santimetrdir. Və həmin oturacağı, bax oturacağı da kvadrat deyib bizə məsələn şərtində deyir ki, oturacağı kvadrat olan düzbucaqlı paralelepipedin hündürlüyü 3,14 santimetrdir. Yəni həmin oturacağın kvadrat olduğunu bilirəm və bir tərəfinin də 40 santimetr olduğunu bilirəmsə, mən həmin oturacağın sahəsini rahat şəkildə tapa bilərəm. Çünki kvadratın sahəsi nəyə bərabərdir? Kvadratın tərəfləri onsuz bir-birinə bərabərdir. Kvadratın sahəsi A kvadratına bərabərdir. Yəni ki, 40-ı 40-a vurmalıyam. Bir tərəfi 40-dırsa 40-ı 40-a vurmalıyam. Buradan cavabı alıram 1600 kvadrat santimetr. Düzdür mü? Düzdür. İndi həcmi tapmaq üçün V nəyə bərabərdir? S oturacağı vur H. Yəni ki, V bərabərdir. S oturacağı 1-ə 1600-dür. 1600 vurulsun. Hündürlük anı. Hündürlük də belə bir ki, hündürlük 3,14 santimetrdir. Bonsa santimetrdir. Bunu çevirməyə ehtiyac yoxdur. 1600 vururam 3,14-ə. Yəni ki, 16-nı vuraq 34-ə. 340, 440, 520, 544 səhv eləmədim sizə. 544 tezdən vurun. 480, o da 64. 544, 2 dənə 0 da yanına yazıram. Cavab oldu 54400, 1634-ə vurandı. Amma vergüldən sonra bir rəqəm var. Cavabı da vergüldən sonra bir rəqəm olmalı. Və vergüldən sonraki 0 mənasıdır. Bunu silə bilərəm. Cavab oldu neçə? Bunu sildim. 5440 kub santimetr. Çünki bizdən soruşmuş ki, bu paralelepipedin həcmi neçə kub santimetrdir. Ona görə də kub santimetrindən cavabı yazdıq. Siləy bunu, keçək 6-cı məsələyə, 6-cı tapşırığa. Qələmi götürdük. 6-cı tapşırığı yazıram bura 6. Səməd məsələ həllinə düzbucaqlı paralelepipedin həcm düsturunu V bərabərdir S vur H, S oturacaq vurusunun hündürlüyü bayaq mən deyim. S vur H kimi tətbiq etdi. Düz eləyib. Aşağıdakı məsələləri siz də bu düsturu tətbiqi ilə həll edin. Burada S nəyi ifadə edir? Oturacağı. Biz artıq bunun haqqında danışmışıq. Oturacağın sahəsini ifadə edir S. Bu sualın cavabını artıq verdim. Oxuya oxuya. Həcmi kub metrlə ifadə edin. Və salam. Birinci sual. Altını birincisi.
V beraber deyip biz artık yaşlı mesele siz de bu düsturu tətbiq edin. Tətbiq edin de. V neye beraberdi? S oturacağı vurulsun hündürlük. Düzdür. Yani ki sahane de verip bize hündürlüğü de verip bize. Sadece 4 tam 10'da 5'i. Sahesi 4 tam 10'da 5 kvadratmetredir. Vurmalıyam. Bak o yazın buradaki görəsiz. 4 tam 10'da 5 kvadratmetri. Vurmalıyam 24 tam 10'da 5, 24 tam 10'da 5 santimetre. Ama burada dikkatli olun. Götürüp pramoyu vurabilmezsiniz ha. Çünkü bunların ölçü vahidi eyni değil. Bu metredir, bu santimetredir. Bunlar birbirine vurmak olmaz. Biz ne inemelik? Bunun için götürmeliyiz. Gəlin metri santimetre çevirik. Olar, olar. Ve söz santimetre metre çevirik. Fərqi yoxdur. Bana 4 tam 10'da 5 kvadratmetre vurulsun. Santimetre metre çevir edə bilərik. Çünkü 1-2 santimetre, 1 santimetreden metre kimi neçə attım var? Santimetreden sonra gəldi desimetre, sonra metre. Düzdür mü? Yani ki 2 attım. 2 attım da 2 tane 10 deməkdir. Uzunluğu vahidlərində 10 dəfə 10 dəfə artırdı axı. Yəni ki 10 vur 10 100. İndi 24 tam 5-i 100-ə vurmalıyam yoxsa bölməliyəm? Bölməliyəm. Çünki santimetr balacadır. Balacanı kiçik bölgəyə çevirəndə bölürük. 24 tam 5-i 100-ə böləndə vergül 2 dənə sola sürüşür. Yəni olur 0 tam 1245. Va belə vergül gəldi bura. Metr. Metre çevirdim bunu və siz bunu santimetre çevirib vura bilərdiniz. Fərqi yoxdur. Fərqli cavablar alacaqsınız amma eyni mənaya gəlirlər çevirmə etsiniz. Yəni kimisə tapsa onun heç bir fərqi yoxdur. Heç kimisə səhv deyə bilməz. Çünki şərtdə bizə deyim ki kvadrat A deyilib baba həcmi kub metrlərlə ifadə edin. Baba bunu indi gördüm. Əla kakraz biz də metrlərlə ifadə eləmişik onsuz da. Əla. Həcmi kub metrlərlə ifadə edindiysə kub metrlə tapsıq cavabları. Baba bunu gözdən qaçırmışdım. Bəsam 4 tam 0 tam 1245-ə vuranda neçə eləyir? Şifahi vuraq. 40'ı 245'e vuranda deməli 800, 900, 60, 9, 9850 səhv. Qoy alt alta vurum. Şey, video dərsinin axırlardı. Vurulsun 45. Düz yazdım. Bak bu 245'dir vergülsüz. Bu da 45'dir. 245'i 45'e vururam. Biraz da böldüm. Aha. 5 vur 5 25, 5 yazıram 2 yatta, 5 vur 4 22 de yatta vardı yazıram 22, 2 yazıram 2 yatta, 5 vur 2 10, 2 de yatta vardı 12. 1225. 4'ü indi 245'e vururam, ne sayıcı? 4 vur 5 20, 0 yazıram 2 yatta, 4 vur 4 16, 2 de yatta vardı 18, 8 yazıram 1 yatta, 4 vur 2 8, 1 de yatta 9. Cevap oldu 980. Şimdi bunları topluyorum 5. 2 ile 0, 2, 2 ile 8, 10, 0 yazıram 1 yatta, 1 ile 9, 10, 1 yatta var da 11. Cevap oldu 11.025. Yazdım bura 11.025. Kub metre. Kulağı olsun. Hani virgüller de koymalım ama. Virgülden sonra 1 burada, virgülden sonra 3 burada. Yani ki 1, 2, 3, 4. Ve virgülden sonra 4 rəqəm olmalı. Sayıram 1, 2, 3, 4. Ve virgülü bura koyuram ki virgülden sonra 4 rəqəm olsun. Cevap oldu. Bak böyle. 1 tam 10.000'de 1025 kub metr. Bu oldu birinci sual. Yəni ki, 6-cı tapşırığın birincisinin həlli. Lövhəni təmizliyə keçək ikincisinə. Lövhə təmiz oldu. Keçdik 6-cı tapşırığın ikincisi. Yenidən S-i haşa vurmalıyam. Həcm bərabərdir V bərabərdir 245. Çünki bilirik de, düstur, bu düsturu tətbiq edir. S vur H, sahə vurulsun hündürlük. 245 kvadrat millimetr vurulsun. 0 tam %4. 0 tam %4 desimetr düzdür. İndi bunların ikisini de metre çevirməliyəm. Millimetrdən metre gedinə kimi santimetr, desimetr və nə gəlir? Metr. Santimetr, desimetr və metr gəlir. Yəni ki 3 attım. Santimetr, desimetr, metr. 3 attımdırsa 3 dənə 100 deməkdir. Sahə vahididir. Ya sahə vahidi onu var. 2-nin görünən kimi 2 dənə 0 yazılsa düşündə 100 deməkdir. Sahə vahidlərində hər attım 100 idi. Deməli 3 dənə 100-ü bir-birinə vurmalıyam. 3 dənə 100-ü bir-birinə vuran neçə eləyir? 1 milyon. 100 vur 100 10 min, 10 min də 100-ə vuranda 1 milyon eləyir. Deməli 245-i 1 milyona bölməliyəm. Çünki kiçik bölgəyə çevirirəm. 245-i milyona böləndə olacaq 0 tam milyonda 245 milyonda 245 kvadrat metr. Çevirdim bunu metre. Keçdik desimetri metre çevirmeye. Desimetrdən sonra onsuz metre gəlir. Bir attım fərq var. Və bu adicə uzunluq vahididir. Göz üstündə 2-3 saat yoxdur. Uzunluq vahidlərində 10 dəfə 10 dəfə fərqlənirdi. Ona görə də ona ya vurmalıyam ya bölməliyəm. Nə edəcəm? Böləcəm. Çünki desimetr metrdən
Kiçik böyle çevrende bölürdük. Sıfır tam yüzde dört ona bölende virgül birden sola sürüşür. Onun birden sıfır olduğu için cevap olur. Sıfır tam sola sürüşende virgülden sonra sıfır sıfır dört gelmezdi. Sıfır sıfır dört. Sıfır tam minde dört metre oldu. Ve sen bundan sonra sağ sattı. Virgülle fikir bölümden dördü. 245'e vuram cevap olur. 800, 900, 600, 980. 980 düzdü. 800, 900 düzdü. Ve virgülden sonra 1, 2, 3, 4, 5, 6'sı burada. 3'ü de burada. 9. Virgülden sonra 9 rakamım aldı. 3 tane burada var. Kabağına 4, 5, 6, 7, 8, 9 sıfırlar yazdım. Bu da oldu benim cevabım. Sergisi de yazsam siz gördünüz. Sondaki sıfır da manasız. Siz bunu silebilirsiniz. Kub metre. Yani cevap oldu. Bir tane sayın. 1, 2, 3, 4, 5, 6, 7, 8. Virgülden sonra 8 rakam varsa bu nece okunacak? 8'den 0 hansı ədəddir? 100 milyonda. Düzdür. Bu belə oxunacaq. 0 tam 100 milyonda 98 kub metr. Bu da oldu 6-cı tapşırığın 2-ci sualı. Silək bunu. Keçək. Hələ bunu tövsiyyəm. Buradan xətt çəkeyim. Keçim sonuncudur. 7-ci tapşırığa. Uzunluğu 1,5 kilometr. Eni 8 metre olan sahəyə. Qalınlığı 20 santimetre olan beton tökülməlidir. Bir beton daşıyan maşın her reysdə 15 kubmetr beton daşıyır. Bu sahəni betonlamaq üçün beton daşıyan maşın neçə reys etməlidir? Birincisi, mən tapmalıyam ki, bu sahəyə mən neçə kubmetr, yəni ki, həcminə qədər olan beton tökəcəm. Baxın, demə belə bir şey var. Uzunluğu 1,5 kilometr, eni 8 metr olan sahəyə qalınlığı 20 santimetr beton tökülməlidir. Belə deyək də, 3 dənə bizə ölçü verilib, düzbucaqlı paralel formasına düşünsək, belə bir ki, belə bir qalınlıqda beton olacaq da, belə göstərmişsiniz, düzbucaqlı paralel kimi də. Bax, bu beton da belə qalınlığı var bunun, bu qalınlığıdır belə, eni, uzunluğu və s. Başa düşdünüz, bax, bu qalınlığı budur, eni budur, uzunluğu budur. Neyse, belə bir beton tökmək istəyirlər və deyir ki, 3 tane ölçü verib, deyir ki, 1,5 kilometr, yazıram bura, 1,5 kilometr bir ölçüsüdür. 8 metr bir ölçüsüdür, enini verir və qalınlığı 20 santimetr bir ölçüsüdür. Və mən kub metre çevirmək lazım, kub metrinə həcmi tapmaq lazım. Çünki beton daşıyan maşının nə qədər beton tutduğunu mənə kub metrinə verib, rahat olsun deyə elə bunun da cavabını kub metrinə tapmağa çalışacağım. Ona görə ölçü vahidlərinin üçünü də metre çevireceğim. Bu heç, onsuz da metrdir, hələ 8 metr kimi qalır. 1,5 kilometr neçə metrdir? 1500 metr. Haradan bildin? Çünki 1 kilometr 1000 metr deməkdir. 1,5-i də 1000-ə vuranda cavab 1500 olur. Gəldik biz 20 santimetr neçə metr deməkdir? 0 tam 12 metr. Haradan bildim? Çünki santimetri metre çevirəndə santimetr sonra desimetr sonra metr gəlir. Əzbər bilirəm və bilirəm ki, yəni ki 2-dən atdım 2-dən 10 deməkdir. Uzunluq vahidlərində 2-dən 10 da 10 vur 10 100 deməkdir. Deməli 20-ni 100-ə ya vurmalıyam ya bölməliyəm amma ki kiçiyi böyüyə, yəni ki santimetri metrə çevirdiyim üçün 100-ə böləcəm. 20-ni də 100-ə böləndə 0 tam %20 alınır. 0 tam %20 yazsam bu 0 onsa mənasıdır. Ona görə 0 tam 10-dakı cavabını yazmışdım. Silin tezdən səliqəli yazın bura. 0 tam 10-dakı metr. Bəs sən bundan sonra həcmi tapıram. V bərabərdir 1500-ü vurmalıyam 8'e, vurmalıyam 10'da 0 tam 10'da 2'ye. 3 tane ölçünün üçünü de birbirine vururam. 1508'e vuranda cevap olur 12.000. Şifahi hesabladık 12.000. 12.000'i de 2'ye vuranda cevap olur 24.000. Ben 12.000'i 2'ye vurdum. Ha. Ama virgülden sonra bir rəqəm olduğu için bunu da belirleyeceğim. Cevap olacak 2400 kub metr. Tapdın ki bu beton həcmi 2400 kub metrdir. Ve her maşın 15 kub metre taşıyır ve mənə 2400 kub metre taşımalılar ki bütün beton verebilirim. Düzdür mü? Onda 2400 kub metre, yani ki 2400'ün içindesinde 15 var. Tapmalıyam ki, bilim ki o kadar da maşının mənim beton taşımalıdır. Çünkü 2400 içinde 15 içinde tapmasını bölmek lazımdır. 24 içinde 15 bir dana, 90 içinde 15 6 dana. Cevap oldu 160. Deməli 160 tane maşın. Bu sahəni betonlamaq üçün beton daşıyan maşın neçə reys etməlidir? 160 reys etməlidir ki, yəni ki 15, 15, 15, 160 dəfə 15, 15 götürməlidir ki, 2400 kub metrlik beton götürsün və təmiz bizə lazım olan hissəni betonlamış olsun. Bu da oldu 7-ci tapşırıq. Ümid edirəm ki fikrimi tam sizə çatdırabilmişəm. Uzun uzadı da geçsə video izah. Çünki burada tapşırılar dənə dənə bulma çevirmələr falanlar var idi. Mən də hər çevirmədə uzun uzadı danışıram ki beyninizə tam dərk olsun. Neyse bundan qabaq kimi salda başa düşünürsə bu birisində mən tezdən
Oturursun yerine ki ha bu idi. Bayağı da demişti de ben tam aydın olmamıştı. Rasim diye yani. Hindi dedi ha biraz oturuştu beynime. Biraz oturuştu, biraz oturuştu. Ve son masa öğrenme kabiliyetimiz biraz da artsın. Özünüz de əlavə tapşırılar tabi işleyince mükemmel şekilde öğrenebilirsiniz, bilirsiniz. Eğer video izah zamanı her hansı bir səhvim olubsa bilmeden ki çalışıram olmasın, insanlık halda olubsa üzülürsen ve komentlerde yazıp bildirebilirsiniz. Video dersi beğenmişsə like edin, beğenmemişsə unlike edin. Dikkatinize göre çok sağ olun. Sağ olun.